Məryəm tam metrajlı bədii filminin çəkilişləri başa çatıb. Filmin çəkilişləri Zaqatala Balakən bölgəsində aparılıb. Filmin rejissoru kino rejissoru Elçin Musaoğludur. Qeyd edək ki, Məryəm filminin ideyası 10 il bundan əvvəl aiddir. Elçin Musaoğlu filmlə bağlı, eləcə də aktyor seçimlə bağlı fikirlərini bizimlə bölüşdü. Bir dostum vardı, Fərdət Raskar. İdeyanı o vermişdi əslində. Mən də beynimi bir küncünə atmışdım. Ama zaman keçən 15-ci il idi deyəsən, o rəhmətə getdi Əfqanistanda. Qərar verdim ki, senaryonu yazım. Filmdə Məryəm rolunu aktrisa Təhminə Rafaello oynayıb. Onun atasını isə tanımış aktyor Ayşat Məmmədov canlandırır. Filmdə ata ilə qız arasında yaşanan qarşılıqsız sevgi hikayəsi ən çox sevdiyim tərəf idi. Olduqca poetik hikayədir. Düşünürəm ki, rejissor Elçin bəy bu filmdə qarşılıqsız yaşanan sevgini, hansı ki, qızın özünü atasına qurban etməyini özünə məxsus üslubda ifadə edir. Senaryonu okuyan kimse benim çok hoşuma geldi. Fantaziyam böyle süratle işlemeye başladı. Benim için en maraqlı cəhətlərdən biridir. Odur ki, film boyu ben bir kəlimə də sözüm yoxdur. Məryəm filminin çəkilişləri 2 ay müddətində aparılıb. Filmin təsvir üzrə rejissoru Orxan Abbasov Məryəmin uğur kazanacağını ve tamaşaçılar tərəfindən maraqla qarşılanacağına əmindir. Düşünürəm ki, belə olacaq. Məryəm filmi bu çok həm vizual baxımdan zəngin, həm də emosional baxımdan zəngin və dolğun. Oxuyanda senarini, yəni təsvirləri ki, mən gözümün qabağını gətirirdim deyənə, məndə daha da həvəs yaranırdı o senariyə qarşı. Fikirləşirdim ki, yəni həqiqətən də bu senaryonu işləməyə dəyər. Qeyd edək ki, Məryəm bədii tam metrajlı filmi Azərbaycan Film Kino Studiyasının məhsuludur. Filmin prodüseri Azərbaycan Film Kino Studiyasının direktoru Fariz Əhmədovdur.